Onun yoxluğundan bir il ötdü. Söhbət avtomobil qəzasında dünyasını dəyişən Qırğızstanın əməkdar artisti Aslan Hüseynovdan gedir. Onun məzarını yad etmək üçün müxbirimiz Elman Gəncəyə yola düşdü. Heç bilirsiniz hansı məşhurla? Gəlin, birlikdə izləyək. Spacelar ifaçı Sevda Kazımova ilə bərabər onun dəfin olunduğu qəbristanlığa yollandıq. Sevda xanımın hələ də gözünün yaşı qurumur. Aslan getdi dedim, qışqırıram ki, necə getdi, Aslanlara getdi. Başı, oradan da gəldi, artıq mən gəldim, gördüm, bizi bastırıblar. Yəni, torpağın üstünə gəldim, çıxdım, Aslanlara heç nəyini görmədim. Yetişmədim, gəldim, gördüm, artıq bastırıblar. Yəni, güllər üstünə qoyublar artıq. Yəni, çox pis vəziyyət oldu, çox. Heç cür yadımdan çıxarda bilməm, bilsiniz. Mən sadiqəm, yoxsa beləyəm, yoxsa o gəlb içimə girib belə olmuşam. Aslanını da bilmirəm, bilmirəm. Nə söhbətsə bilmirəm, bunu da bilmirəm. Aslan da yoxdu. Yoxdu deyir, aslan da getdi. Anası gəlib səhər tezdən, axşam da olardı olub görüşüb Aslanla. Səhər-səhər də gəlib ki, Aslanı yola salsın, orada ağaca sökərim, Aslan düşəndə deyir, gör ki, maması yenə həyətdədir, amma burada nə inirsən? Deyir, Aslanlar olar, qurban olum, getmədə, sən ələnə qədər mən öləcəm. O da amma elə şey olar, mən bilet alıbaraq, deyir, mən bilet bulum da qaytarıram sənə. Getməm, amma valla tez gələcəm, elə demədə, mən yolma susab, mən gedim. Nəsə, Aslan getdirilir, Aslan 3 gündür getmişdi, anası rəhmətə getdi. Söz sözü çəkdi. Müğənni görün hansı söhbətlərin üstünü açdı. Atası demək olar ki, yanıq-yanıqdır, yəni içi yanıb artıq. Çox pis keçirdilər onlarda o aslan olmamağını. Aslan mükəmməl maşın sürənir, çox mükəmməl maşın sürürdü. Yəni aslanı yuxu tutsaydı belə, bilirəm ki, maşını saxlayıb yatardı indi. Xəta qəzə, necə də o qəzadan qaça bilməyib, necə olub. Ən böyük arzusu evladları idi. Ən böyük arzusu evladları da bir də ad almaq istəyirdi. Bu da Spacelar'ın Gəncədən özəl reportajı.